partiya hər halda cəmiyyətin bir hissəsidir. Və cəmiyyətin bir hissəsi hakimiyyət uğrunda mübarizə aparır, Azərbaycan xalqın gələcəyi uğrunda mübarizə aparırsa, onun bir daxili nizamı var, daxili bir diskussiya mədəniyyəti var və mövzuların partiyadan kənara çıxarılmaması məsələsi var. Bu saatı siz yeni Azərbaycan partiyası olsun, yaxud müxalifət partiyaları olsun, hər hansı biri daxili mövzuların geniş bir şəkildə ictimai müzakirə çıxarılması vaxtında bilirsiniz mi? Var mı belə bir vaxt? Başqa partiyalar bunu edirlərsə, o zaman bu geniş şəkildə təbrik edin, ondan sonra deyil, bəs Xalq Partiyası yeni nasıl geçirir? Bunda sadəcə söhbət ondan gedir, ilk partiyanın daxilində demokratik mühit var, istər partiyanın qurumunda, istər partiyanın şəbəkələrində bütün mövzuları müzakirəmək mümkün. Məsələn, bir tərəf, o ki, o saxta sənət söhbətini vardır, bir gülünç hala gəlirdi. Çünki hakimiyyət neçə illərdir müsavatda saxta sənət söhbətini gündəmdə saxlamağa çalışır. Və hər halda razılaşmaq ki, müsavata qarşı mübarizə aparan qüvvələrin ən böyük qüvvə hakimiyyətdir. Və bu qüvvə hakimiyyət bu illər üçündə müsavatın bir saxta sənətini ortaya çıxara bilmirsə, müsavatın ərazı bir saxtakarlı uçubu bilmirsə, başqalarına nə üçün çıxan verirlər oradan da çox qəribədir. Çünki, yəni bilirsiniz ki, bu ilə bağlı mən də başqan rəhbərlərində dəfələrlə buralara dəvət ediblər, nələrsə ortaya qoymağa çalışırlar, ortaya fark qoya bilmirlər. Və təkcə hakimiyyət deyil. Müsavatla rəqabət aparmayan qurumlar var, mənə şəxslər var. Bilmirəm, indi bu tərəf maraqlar var, mən maraqlar da çox daxilən. Yəni siz deyirsiniz ki, bu təsdiqlənmir. Yəni siz deyirsiniz ki, saxta arayış verilməsi. Sual verilməsində qulaqsın. 4-5 il mövzu gedir. Yəni bu qədər müddətdə müsavatın bir saxta sənədə olduğunu bilmirlər. Artıq ayıb olur mu bu mövzunu dayandırmağa? Başqa mövzunu axtırmağa zaman yetişməyik bir. Mən gəlir ki, bunu edən qüvvələr argumentlərini dərk edirlər, amma görünür, əslində qalsa bu da bir müsbət bir nəticədir ki, istər müsavatın rəqibləri, istər müsavatın yoxdanlarının şəxsləri, qüvvələr, şəxsləri, hakimiyyət bütün səylərinə baxmayaraq, müsavat partiyasının saxtakarlığını olub, bir dənə oraya fark qoya bilmirlər. Biz bunu fəxrindən qururla qeyd edirlər. Aydındır, təşəkkür edirəm İsa bəy və